Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Deputat Qənizə Paşayevanın müalicəsi davam edir. Bu barədə APA-ya qardaşı Hüseyin Paşayev açıqlama verib. Bu barədə bugün müalicə aldı, xəstəxanada açıqlama yayıb, deyə o qeyd edib. Xatırladaq ki, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənizə Paşayeva sentyabrın 24-də səhər saatlarında ağır, şok vəziyyətində Mərkəzi Klinik Xəstəxananın təcili yardım şöbəsinə gətirilib. Allah şəfa versin.